Dövrün en büyük global medeniyet hadisesi Squid Game seriyası olduğunu söylese yanılmarı. Bəs 3 həftə ərzində 90 ölkənin reytingində birinci yerə yüksələn və Netflix-də ən çox izlənilən serialın sirri nədir? Sentyabr 17-sinə itibarən qısa müddətdə rəqəmsal platformalarda ən çox baxılan seriallar arasında birinci yeri tutan Squid Game media analitiklərini və şərhçilərini uğuru ilə təəccübləndirib. Serialın mövzusu, böyük məbləğdə borcu olan insanlar bir sıra uşaq oyunları oynamağa dəvət olunur. Təklifi qəbul edənlər naməlum bir yerə aparılır. Əvvəlcə sadə bir oyunda qalib gələrək pul mükafatı qazanırlar. Daha sonra isə iştirakçılar böyük oyuna dəvət olunur. Yaşlı idman kostyumu geyinmiş oyuncular hər zaman qırmızı kombinzonlu maskalı mühafizəçilər tərəfindən nəzarət altında saxlanılır. Oyuncular tezliklə kəşf edirlər ki, bu oyunlarda uduzma onların ölümü ilə nəticələnir. Squid Game'in yarattığı Wang Dong-hui ilk dəfə 2008-ci ildə dram konsepsiyasını hazırladı və bir il sonra ssenari yazmağa başladı. Həmin vaxt anası və nənəsi kiçik bir evdə yaşayan Wang bir müddət ssenari yazmağa ara verməli olub. Çünki o, inanılmaz yoxsulluq içində idi və notebookunu bugünkü pulla 1070 manata satmalı olub. Onu da qeyd edək ki, serialda iştirak edən aktyor və aktrisalar serial çəkilişlərindən sonra daha da məşhurlaşmağa başladılar. Hətta onların sosial media hesabları çəkilişlərdən sonra durmadan artır.